Ruhunuzda hakkı dünyadan gelenlerin ruhlar hakkında Fatiha. Allahümme salli ala Muhammed ve ali Muhammed. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Errahmanirrahim. Maliki yevmiddin. İyyake na'budu ve iyyake nestaîn. Ihdinas sıratal müstakim. Sıratal ladîne en'amte aleyhim gayril mağdûbi aleyhim veleddâllin. بسم الله الرحمن الرحيم قل هو الله أحد الله الصمد لم يلد ولم يولد ولم يكن له كفوا أحد الله تعالى رحمة لسان الله سبار لسان الله سيد لدان أقرب لدان يخل لدان فهم لدان سيد مسن ومن والله بيوت جسارة نعم سعند سعند çok büyük alimler çok büyük ustadlar alimler hakikaten ben bunun tam gerçekliğiyle hakikat olarak dedim ki ben cesaret yapabilirim. Ben nece danışıp bahardan başlayayım. Benim arkamda, etrafımda, önümde vallahi hem gazilerimiz, şehit valideler ve benim dağda bu sağ solumda adam bu dağa şu mahfında bir cesaret lazım. Hazır Fariz. Yani ben diğerdim ki çok büyük yani, çok büyük. Üstadını, mənim özümü belki de 40 yıl dərslərdən sonra, mən bu tam səmimi etiraf edeyim. Aziz Eldar kardeşim, həmsinin üstadıdır. İllərlə mən onun şahid olmaq üzrə. Məsləhət bilərəm ki, mən üstadın yanındayım ve bizim dəyərli Hacı Ağalar kardeşimizdir. Böyük alimlərdir ve onlar mənə ehtiram elədilər, ömrümün yaşıma görə. Allah təala ömür versin. Mən qısa danışacağım ve bizim değerli üstadlarımız, hatta bizim sabuni maşallah yadından çıkıp gidiyorlar. Onun da ben çıkışlarına kulak asıram. Çok büyük alimdiler. Allah Teala var eylesin sizi. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala Resulillahil emin. حبيبنا وحبيب إله العالمين أبي القاسم محمد اللهم صل على محمد وآل محمد اللعن الدائم على أعدائهم أجمعين من الآن إلى قيام يوم الدين رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقهوا قولي صدق الله العلي العظيم قال الصادق عليه السلام اِنَّ الْمَالَ يَفْنَى وَالْبَدَنُ يُبْلَى وَالْعَمَلُ يَبْقَى. Allah şehit balamıza rahmet eylesin. Onun simasında olan bütün şehitlere rahmet eylesin. Ben her zaman qeyd edirəm, şehitler şam kimidirlər. Onlar yanırlar, ama ne kadar yansalar da etrafı nurlu edirlər. Bize güç veren ülkemize, halkımıza, milletimize reşadet veren, hüner veren, güç veren bizim bak igid şehit balalarımızdır ve canlı şahit gazilerimizdir. Allah onlardan da razı olsun. Onların her biri bir dağdır. Ermeninin başın bedeninden ayıran ecdahalarımızdır, igidlerimizdir, reşadetli oğullarımızdır. Hem dostun alemlerin Rabbine ki bu şehitlerin kanı yerde kalmadı. Arzu ettiklerimiz Xankendi, Ağdərədir ve bunlara inşallah nail olduk. Az bir zamanda Allah bize fırsat verecek, gidecek. O kardeşlerimiz orada dövüşüblər, vuruşurlar. Xankendi'de, Şuşada, Füzuli'de, Cebrail'de, Ağdam'da, bütün bölgelerde. Onların inşallah bu ayağı bastığı yerleri öpəcək Allah'ın köməkliyini. Mən kiçik bir hədis nəzərdə çatdırdım. Mən özüm əslində hazırlaşmamışdım, nə danışacağım, bilmirdim. Bu qanidən gəldi Allah'ın lütfiylə. Bunu da mən İmam Sadiq əleyhissalamdan dedim və təbii ki, bunun da özünün mərkəzi var. İmamdan əgər varsa, Əmirul Müminin Əmrən Rəsulullah, Peyğəmbərdən bu hədislər. Və təbii ki, Qur'an-ı Kerimin əsasındır. Çünki Qur'an-ı Kerim, əgər bir ayəni deyirsə, hədislər onun əsasını təsdiq edir və hədislər Qur'an-ı Kerimin
əsasında təşkil olunub. Çünki elə hədislər var ki, hədislər sonradan bəlkə hazırlanıb, düzəlib, cəmiyyətə təqdim olunub. Onların bəzi mənbələri yoxdur. Bu hədisi də mən şəhid balamızın ruhuna hədiyə edirəm və ruhani qardaşlarımızla inşallah danışacaq. İmamın mübarək ağzından çıxan bu hədisdir ki, İnnəl malə yəfna, mal dövlət, yığdığımız pul fənadır, puçdur. Həqiqətən topladığımız, yığdığımız mal fənadır, puçdur, əldən çıxacaq. Bu bədən ki var, bəl bədənu yubla, bədən məhv olacaq, bədən sürüyəcək. O qədər cəsədlər, o qədər vücudlar var idi, torpağın əsirdir. Qalan bir şeydir, vəl-əməlu yəqqa, qalan əməlləcək. Kim nə edirsə etsin, hamısı bu dünyada qalar. Maldır, övladdır, evdir, bütün bu qazanc hamısı bu dünyanın nimətləridir. Yeganə bir əməl qalacaq ki, bu əməl də insanla qəbrə gedən zaman və qəbrin qaranlıq gecəsində əl-əldən üzülər, qohumlar hamısı kənarlaşar, onlar ağlayacaq, sən eşitməyəcəksən, sənə qışqıranda onlar eşitməyəcək. Yəni orada qalacaqsan tək, xoş bu kəsin halına ki, bu qəbrin ilk gecəsində, qəbrin ilk qaranlıq gecəsində etdikləri və yaxud etdiyimiz əməllər bizim önümüzə, qarşımıza və başımızın üzərinə gələr nur səfər. İşıqlandıra bizim qəbrimizə. Ona görə qəbrin ilk qaranlıq gecəsi haqqında çox böyük hədislər var və bu barədə də danışılıb. Çünki o ilk qəbrin qaranlıq gecəsindən kim rahat keçdi və soru suala cavab verdi, xoş olmaq. Peyğəmbərin səhabələrindən biri Rəbi İbn-i Kəb, çox vəfalı bir səhabə idi. Günlərin bir günü Allahın Rəsulunun yanına gəlir, buyurur ki, ey Allahın Rəsulu, sənin də kifayət qədər yaşın gedib, qocalmasan, mən istəyirəm sənə xidmət edəyəm. Bu etdiyim xidmətlər çox zəifdir. Allahın Rəsulu baxır, görür ki, bu çox ürəklə, məhəbbətlə istəyir ki, mənə xidmət eləsin. Peyğəmbər buyurur ki, nə eləmək istəyirsən? Deyir, istəyirəm ki, yanında qalam, sənin dəstəmaz suyunu gətirəm, yeməyimi gətirəm, əlindən tutam, xidmət eləyəm, nə əmr versən, o əmrə mən hazıram. Allahın Rəsulu buyurur ki, ondan mənə deyin, sənə aylıq muz nə qədər verəcəm? Hər bir zəhmətin bir müqabilində zəhmət haqqı var. Mən sənə nə verməliyəm ki, sən də razı qalasan? Ey Allahın Rəsulu, qoy mən xidmət edeyim, ilin sonunda mən zəhmətimi sənə deyəcəyim. Qərar qəbul olunub, Allahın Rəsuluna çox ehtiramla, çox ədəblə, oğul atıya necə xidmət edir, ondan da artıqın Allahın Rəsuluna xidmət edir və il yekunlaşır. İl tamam olur, Allahın Rəsulu buyurur ki, artıq il tamam oldu, gəl. Görün, mən sənə nə verməliyəm. Buyurur ki, Allahın Rəsulu, icazə ver, bir gündə fikirləşim. Bir il səbir edən Allahın Rəsulu bir günədə dözər səbir edir. Peyğəmbər buyurur ki, heç narahatsız yox. Dil fikirləş, sonunda mənə qiymətimi deyərsən, aylıq məvacibi deyərsən. Sabahki gün gəlir, deyir Allahın Rəsulu, mən qərar qəbul elədim. Nədir? Dedi, qərarım budur ki, Allaha dua et, qiyamət günündə məni sənə qonşu etsin. Allahın Rəsulu buyurdu, bu ağır bir sözdür. Hətta Fəbəqa Rəsulullah, belə bir hədisdə də keçir ki, Peyğəmbər ağladı. Ağır bir məsuliyyəti mənim üzərimə qoyursan, necə mən qiyamət günündə səninlə qonşu olum, ya da sən mənimlə qonşu olasan,
buyurdu ki, ey Allah'ın Resulü, siz demirdiniz ki, mal dövlət fənadır, mal dövlət putsdur, bu bədən çürüyüb gidəcək, əməl qalacaq. Mən dünya zəhmətim, pul istəmirəm, mən istəyirəm ki, bu zəhmətimin müqabilində, qiyamət günündə sənə qonşu olur. Allah'ın Resulü buyurdu, sən də bizim barəmizdə dua et ki, biz inşallah qonşu olmağı bir yerdə Allah bizlərə nəsib etsin. Şəhidlər həqiqətən əməli ilə, bəyələr Hacı Fariz yolda gələndə dedi ki, şəhidlərin o etdiyi əməllər az bir zaman, təsəvvür edir bir insan 20 il yaşayır, 25 il yaşayır. Mən lövhələrdə görürəm. Şəhidlərimizin çox elə belə deyim, çox yaşları olur. Az, qısa bir ömür ərzində mənalı yaşadılar. Tarixlər yazan bir şəhidlər oldu, dastanlar yazan bir tarix. Dünya salnaməsində iz buraxan bir şəhidlər oldu. Çox maraqlı bir insan 70 il yaşayır, bəlkə də öləndən sonra, bir il keçəndən sonra xatirələrdə bir şey qalmaq. 25 il, 23 il, 24 il yaşayasan, bir dastan yazasan, gedəsən, bütün insanların qəlbində bir iz buraxasan, göz yaşı qoyasan. İnsanların ruhunu riqqətə gətirəsən. O da şəhidliklə alınır. O da Allaha soğuşmaqlıqla alınır. Və həqiqətən şəhidlərin məqamı, aliliyi o qədər ucadır ki, Allah Teala şəhidlər barəsində vəhum yurzəhum buyurur. Onlar ruzilənmişdilər. Mənəvi ruzidirlər, ruzilənirlər Allah yanında. Bu maddi yeməklər bir zaman aradan gedəcək, ifraz olar. Amma mənəvi qidalar hər zaman qalacaq. Şəhidlər bir əməli şəkildə elə bir iş qoydular ortaya ki, onlar tarix və dastan yazdılar. İmam Əli bir sözü ilə fikrimi tamamlamaq istəyirəm. Divanın Əmir kitabında bu var. Leysə mən ma təfəsdə rahəbi meyyid. Hər dünyadan gedənə ölü deməyin. Leysə mən ma təfəsdə rahəbi meyyid. İnnəməl meyyidin meyyidi ləhiyyə. Hər dünyadan gedən ölü deməyin, bəlkə də ölməkli ilə istirahətə çatır. Ölü o kəsdir ki, dünyada varkən ölüdür. Heç kimə xidmət eləmir, ancaq mənim olsun, mənim olsun, mənim olsun. Və şəhidlər elə bir ad qoydular ki, onlar özlərindən sonra gələcək nəsil üçün bir şəhadət və rəhmət məktəbi qoydular. Mən 44 gün vətən müharibəsində daş kəsənə qədər getdim, çıxdım. Demirəm, bütün şəhid ailələrin yanında oldum. Onu səhv edirəm, çünki vaxt məhdudiyyəti var idi, çatdırma olur. Çalışdığım qədər getdim. Amma bir şey öz-özümə sual verirdim ki, məni daş kəsənə aparan nədir? Məni Gəncəyə, Qubuya, Qusara, Azərbaycan bölgələrinə aparan nədir? Və məni Cəlləbada gətirən nədir? Bu bir imandır, bir şəhadətdir. Ola bilər ki, bir şəxs dünyadan gedib, mən çatdıra bilməmişəm onun yas mərasiminə və ya toy mərasiminə, gedə bilməmişəm şənli və yas mərasiminə. O İranda sayılır. Amma bugün bir mənəvi vicdan olaraq borc bildim özümə ki, və Hacı Farizdən Allah razı olsun, Hacı Farizlə bu yaxınlarda, daha qardaşımızla biz bir şəhid məclisində olduq Sabirabadda. Orada şəhid qardaş haqqında qeyd elədi, o qədər təsirləndim, eyni zamanda o şəhid mənim də bacımın yoldaşım. Və bugün hər evdən bu şəhidlər gedib, şəhidlər bizim aldığımızın ləkəsini təmizlədilər, bizə qürur verdilər. Xoş o şəhidlərin halına ki, onlar siddiqlərlə, nəbilərlə, Allahın dostları ilə bir yerdədirlər və onlar orada bir məkan qurublar, doğmalarını gözləyirlər. Mən sizə bir şey deyim və bunun fikrimi tamamlayayım, ustadlar danışacaq. Bir şey bilir və bir şey bilək. İnsan maraqlı bir filmə baxır. Bütün ailə yığışıb ki, mənəli bir filmə baxır. Ən filmin maraqlı yerini işıqlar sönür. Və nə qədər narahat olursan ki, görəsən bu filmin sonu nə ilə gedəcək?
Bilək ki, bir gün işıqlar sönəcək. Allahın nuru yer üzündə bu günəş bir zaman dayanacaq. Ulduzlar dayanacaq, ay dayanacaq, yer hərəkəti dayanacaq, müvazinətdən çıxacaq və bir zaman Allahın huzuruna gedəcək. İnsan varlığı iki şeydən təşkil olur. Biz Allahla yarandıq və Allaha tərəf getdik. Təsəvvür edir, insan üçün ən lazımlı və layiqli olan məqam bu ki, insan bilir ki, mən kimin yolunda fəda oluram, kimin yolunda ölürəm. İnsan üçün üç dənə amil var, faktor var. Doğum tarih faktor var, yaşam faktor var və bir də ölüm faktor var. Doğumla ölüm Allahın əlindədir, Allahın təqdiridir. Ortada qalan yaşam faktorudur. Yaşam faktoru da, yaşam tərzi də insanın özündədir. Təyinat insanın özündədir. İnsan necə istəsə yaşaya bilər. Əşşəqin yürşəqin fiibətlə ummi, əsəid, əsəid fiibətlə ummi. Və xoşbəxtçiliyin, bədbəxtçiliyin simbolu insanın özüdür. İnsan özü üçün cənnət də, cəhənnəm də qazana bilər. Zahir, mənə allatma cəhənnəmdə. O da olmaz, onlar ki yanırlar. Odu buradan aparırlar. Allahın Resulü oturmuşdu sahabələrə, buyurdu ki, kimin sualı var? Buyurdular ki, ey Allahın Resulü, xoşbəxt kimdir, bədbəxt kimdir? Qısa və lakanik Peyğəmbər cavab verdi. Dedi, xoşbəxt ona deyirlər ki, öz halından məmnun olsun. Öz halından məmnun olsun. Adam var, 1 milyon dollar var, narahat yatır. Heç halından məmnun deyil. Adam var, görsən, ayda 500 manat gəlir, ailə uşaq yanında deyir, halından məmnun. Ondan böyük xoşbəxtlik yox. Allah mərhum balamıza rəhmət eləsin. Şəhidlərimizin dərəcələri alidir. Allah bizləri də onların şərafətindən, şəfaətindən ayrı salmasın. Allah Teala şəhid valideynlərinə can sağlığı və əlbisinə əmək qoyaraq onları qarşısında baş əyirəm, qazilərimizi qarşısında baş əyirəm. Onlar bizim bayrağımızı, vicdanımızı, ləyəqətimizi uzatdılar və qaldırdılar. Allah hər kəsdən razı olsun. İnşallah mən elə düşünürəm ki, biz Hacı Farizdən də